Dəyərli izləyicilər, hər vaxtınız xeyir. Xəbərlər bugün YouTube kanalından hər birinizi salamlayıram. Videomuzu maksimum bəyənib kanala abunə olun. Bakı Dövlət Universitetinin Hüquq Fakültəsinin 1-ci kurs tələbəsi Xadicə Qarakişiyeva vəfat edib. Bu barədə Universitetin mətbuat xidmətindən bildirilib. Qeyd edək ki, ötən il sentyabrın 29-da dərsdən evə qayıdan zaman Xadicə Qarakişiyevanı piyada keçidində avtomobil vurub. Uzun müddət koma vəziyyətində qalan qız bugün dünyasını dəyişib. Allah rəhmət eləsin.